Sabah Bakıda hava yağmursuz olacaq, bəzi bölgələrə dolu düşəcək. Avqustun 24-də Azərbaycanda bəzi yerlərə yağış yağacağı, dolu düşəcəyi ehtimalı var. Bu barədə reporta Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilir ki, Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-26 dərəcə, gündüz 31-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 millimetr civə sütununa 757 millimetr civə sütununa qədər enəcək. Nisbi rütubət gecə 70-80%, gündüz 50-55% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi dağlıq rayonlarında zəif duman olacaq. Şərq küləyi əsasən dağlıq və dağətəyi rayonlarda arabir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz isə 34-39 dərəcə isti olacaq. Dağlarda gecə 15-20 dərəcə isti, gündüz 22-27 dərəcə isti olacaq. Səsləndirmə Aytən Bəxtiyar qızı.